2018-ci ildə Şəmkir rayonunda ana və uşaq ölümü qeydə alınmayıb. Şəmkir rayon Mərkəzi Xəstəxanasının doğum şöbəsinin müdiri Aybəniz Səmədovanın sözlərinə görə, 2018-ci il ərzində Şəmkir rayonunda 1138 nəfər uşaq dünyaya gəlib. Bunlardan 195 nəfəri qeysəriyyə əməliyyatı ilə, digərləri isə təbii doğum yolu ilə dünyaya gəlib. 7 ana isə əkiz övladlar dünyaya gətirib. Doğuşlarımız hamısı fəsadsız demək olar ki, keçmişdir. Ana ölümümüz 2018-ci ilə və uşaq ölümümüz qeydə alınmamışdır. 7 bu doğuşlardan 7 nəfəri əkiz hamiləliklə başa çatmışdır. Şöbə müdiri həmçinin şəraitin yaxşı olması ilə əlaqədar qonşu rayonlardan olan hamilə qadınların da Şəmkir rayon doğum şöbəsinə müraciət etdiyini deyib. Gülbahar Ülkər, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.